Salam, hər vaxtınız xeyirli olsun istəyik tamaşaçılar. Sağlıq olsun növbəti buraxılışı efirdədir. Ekranlara yaxın əyləşin, bugün bir saat ərzində bizimləsiniz. Çalışacaq, bugün də sizə çox maraqlı mövzu barəsində ətraflı söhbət açacaq. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Bugün mövzu olaraq, əgər bizi izləyən tamaşaçılarımız, daimi tamaşaçılarımız yadındadır ki, ötən verilişimizdə hamiləlik və zob barəsində söhbət açmışdıq. Bugün isə hamiləlik və şəkərli diabet barəsində söhbət açmaq istəyirik. Düzdür, şəkərli diabet xəstəliyi qalxanvari vəz xəstəliklərinə nisbətən çox az rast gəlinir, xüsusilə hamilələrdə. Lakin buna baxmayaraq, az da olsa var və hal-hazırda iqtisadi inkişaf yüksək olmağı, bir sıra gizli xəstəliklərin gizli olaraq simptomsuz keçməsi ilə nəticələnib ki, bunlardan biri də şəkərli diabetdir, xüsusilə gənclərdə, xüsusilə hamilə qadınlarda. Çünki hər kəs hər hansı bir laborator müayinəyə gedərkən onun normativinə baxır. Əgər bu normativdədirsə, onun analizinin cavabı özünü normal sayır. Halbuki, hamilə qadınlarda istər qalxanvari vəzin hormonları olsun, istər qanda şəkərin miqdarı olsun, istər digər həyatı vacib orqanların nəticələri olsun, bunların özünə məxsus normativləri var və bu gözdən qaçır. Gözdən qaçmaq isə nə deməkdir? Hamiləlik xəstəliklə başa çatır, dünyaya gələn uşaq risk qrupuna girir, gələcəkdə bu uşaqda şəkərli diabet olma riski artır. Bax, ona görə də bax, bu xəstəliklər son zamanlar həndəsi silsilə ilə artmaqdadır. Bax, bugün məhz şəkərli diabet və hamiləlik mövzusuna aydınlıq gətirmək üçün studiyamıza təbii ki, endokrinoloq dəvət etmişik və böyük məmnuniyyətlə bugünkü qonağımızı sizə təqdim etmək istəyirəm. Bugünkü qonağımız Xəyalə xanım da Qarayeva, endokrin mərkəzinin həkim endokrinoloq. Xəyalə xanım, studiyamıza xoş gəlmişsiniz. Əvvəla, söhbətimin əvvəlində vurğuladığım kimi, şəkərli diabet olan insanlar, xüsusilə birinci tip şəkərli diabet olan insanlar, gənc xanımlar, bəzən ailə qurmurlar. Ailə quranda isə çox zaman qarşılaşdığımız hallar kimi qeyd etmək istəyirəm, altın çizmək istəyirəm xüsusilə. Oğlan tərəfdən onun valideynləri xüsusilə bu problemi gizlədir. Amma bunu nə qədər gizlədəcəksən, bu insan iynə vurmalıdır və nəhayət ki, bir gün bunun iynə vurduğu və insulindən asılı olduğu, şəkərli diabet xəstəsi olduğu üzə çıxır. Və ailədə konfliktlər əksər ailələrdə boşanmalara gətirib çıxardır. Bu da olmasa belə, hər iki tərəf qarşılıqlı, anlayışlı olsa, uşaq hamiləliyin olmamağı, hamiləliyin düşüklərlə nəticələnməyi və yaxud xəstə uşaq dünyaya gəlmək və s. kimi suallar daim bu problemdən əziyyət çəkən insanların beynindədir, onları düşündürür və onların əksəriyyəti bu addımdan geri çəkilirlər. Amma dünya elminin inkişafı göstərir ki, buna elə də önəmsəmək lazım deyil. Sadəcə, necə ki deyirik, şəkərli diabet xəstəlik deyil, həyat tərzidir. Bu da bir həyat tərzidir. Bunu ana da, valideyn də başa düşməlidir. Bax, ilkin olaraq isə ilk sualım bundan ibarətdir ki, Xəyalə xanım, şəkərli diabet və hamiləlik nədir? Hamiləlikdə şəkərli diabet əvvəl mi olur, sonra mı olur? Bax, bu hansı cür bölünür ümumiyyətlə xəstəlik olaraq? İlk öncə mən də bizi izləyən bütün izləyiciləri salamlayıram. Hal-hazır ki, günümüzdə şəkərli diabetin çox geniş yayılması nəticəsində biz hamiləlikdə də şəkər xəstəliyi ilə çox tez-tez qarşılaşmağa başlamışıq. Ümumiyyətlə, hamiləlik elə bir dönəmdir ki, hər bir qadın həyatında yaşanacaq ən özəl və ən əhəmiyyətli bir dönəmlərdən biridir və hər bir qadın istəyir ki, bu dönəmi tam sağlam bir şəkildə başa vursun. Bu dönəmdə yaranan hər hansı bir xəstəlik, hər hansı cüzi bir problem hamını həyəcanlandırır, xüsusilə də qadınları. Ona görə də mən düşünürəm ki, elə bugünkü mövzumuz xüsusilə də qadınlar arasında çox aktual bir mövzudur və hər bir qadının bu mövzu barəsində bu və digər sualı var. Bugün biz də çalışacağıq ki, maksimum həmin bu suallara cavablandıraq. Hamiləlik sırasında şəkərlə biz hansı hallarda qarşılaşırıq?
İki halda qarşılaşa bilərik. Birinci halda hamilə qadın hamiləliyindən əvvəl də şəkər xəstəsi olub və hamiləlik baş verib. Buna biz tibb dilində pregestasional diabet deyirik. İkinci halda isə heç bir şəkər xəstəliyi olmayan bir qadında ilk dəfə hamiləlik sırasında yaranan şəkərlə də qarşılaşa bilirik ki, bu da gestasional diabet adlanır. Bugün bu hər iki mövzu haqqında ətraflı danışacağıq. Elə insanlar var ki, bunların şəkəri var. O qeyd etdiyim kimi hamiləlikdən qorxurlar və bunlar artıq hamilə olanda bilirlər ki, şəkər xəstələrdilər və buna uyğun müvafiq müalicələr alırlar. Lakin elə insanlar var ki, tam sağlamdır, hamilə oldular, hamilə qaldılar və hamiləliyin bəlli bir devirlərində aşkar olundu ki, bunlarda şəkərli diabet var. Siz də çox düzgün vurğuladınız bayaq. Yəni, çox insanlar, əgər qadın diabetlidirsə, onun normal hamiləlik keçirməsini və yaxud da sağlam körpə həyata gətirə biləcəyinin mümkünsüz olduğunu fikirləşirlər. Lakin bu çox yanlış bir düşüncədir. Əgər əlbəttə ki, qan şəkərləri normal tənzimlənirsə, yəni şəkərli diabeti olan bir qadın həkim endokrinoloqun nəzarəti altındadırsa, həmin qadın normal hamilə də qala bilir və sağlam körpə də dünyaya gətirə bilir. Bu, onun üçün heç bir əngəl deyil. Lakin ümumiyyətlə, diabetli qadının hamiləliyi planlı sürətdə olmalıdır. Yəni, ən azı hamiləlikdən 2-3 ay əvvəl qadın həkim endokrinoloqun nəzarətində olmalıdır ki, qanda şəkər səviyyələri normal səviyyələrdə saxlansın. Belə ki, əgər hamiləlikdən əvvəlki 2-3 ay müddətində qan şəkərləri yüksək olarsa, baş verən hamiləlik çox vaxtı öz başına abortlarla nəticələnir və yaxud da əgər körpə dünyaya gəlsə belə, bu körpədə biz ürək qüsurlarla daha çox və digər başqa qüsurlarla qarşılaşa bilərik. Ona görə də əgər sağlam körpə dünyaya gətirmək istəyirlərsə, sağlam, normal hamiləlik keçirtmək istəyirlərsə, mütləq diabetli qadınlar hamiləliyin 2-3 ay əvvəlindən nəzarətdə olmalıdırlar. Təkcə qan şəkərlərinin tənzimlənməsi də kifayət etmir. Belə qadınlarda böyrək tərəfindən yoxlanışlar olmalıdır, göz dibi müayinəsi olmalıdır. Çünki bildiyimiz kimi şəkərin ən çox belə deyək, vurduğu, ən çox ağırlaşma verdiyi orqanlar gözdür, böyrəklərdir. Yəni onlar da tam şəkildə müayinə olunmalıdır ki, qadın tam sağlam bir şəkildə hamiləliyə, sağlam dediyim, yəni böyrək göz tərəfindən tam sağlam bir şəkildə hamiləliyə başlasın ki, əgər hər hansı əks təqdirdə, əgər hər hansı bir patologiya varsa, o hamiləlik sırasında daha da ağırlaşa bilər bunun qarşısını almaq. Bax, çox üzr istəyirəm, əlavə eləmək istəyirəm. Çünki məhz o böyrək göz simptomları yaşlı nəsil nümayəndələrinə daha çox rast gəlinir. Gənc xanımlarda bu olmadığı üçün, gənc şəkərli diabetdən əziyyət çəkən insanlarda bu demək olar ki, az miqdarda olduğu üçün çox vaxt buna fikir vermirlər və fikirləşirlər ki, müayinə etmədən hamiləliyimi davam etdirə bilərəm. Bir qanda şəkəri normada saxlamaqla, amma hamiləlik müddəti bu problemlər üzə çıxa bilər. Bir şey də burada vurğulayım ki, biz həm tip 1 diabetli qadınların hamiləliklərlə qarşılaşırıq, həm tip 2 diabetli qadınların. Biz əvvəlki verilişlərimizdə bunların hər biri haqqında çox ətraflı izahlar vermişik. Çox güman ki, tamaşaçılara da aydındır, amma qısa bir xatırlatma eləyək. Tip 1 diabet daha çox uşaq və gənc yaşlarında yaranan diabetdir. İnsulinlə nasılı diabetdir, yəni belə xəstələrin qanında insulin olmur. Ona görə kənardan insulin vurmalı olurlar. Tip 2 diabetlilər isə daha çox 30-40 yaşından sonra yaranan diabetdir, yəni müəyyən yaşdan sonra yaranır və bunlarda insulin olur, lakin təsir göstərə bilmir. Biz daha çox tip 1 diabetli qadınların hamiləliklərlə qarşılaşırıq, çünki bunlar daha çox gənc xanımlar olduğuna görə və həmin yaşlarda nəsil artırma dövrlərinə təsadüf etdiyinə görə, dolayısıyla biz bu qadınlarla daha çox qarşılaşırıq. Bu qadınlarda insulin istifadə edən qadınlar olur. Yəni, hamiləlikdən əvvəlki dönəmdə bunlar insulin istifadə edirlər artıq və hamiləlik sırasında da həmin insulin terapiyasını biz davam etdiririk. Lakin hamiləlik zamanı insulin müalicəsini diqqət edilməsi gərəkən çox önəmli məqamlar var. Belə ki, bir sıra hər şeydən əvvəl bir sıra insulin növləri vardır ki, onların hamiləlik sırasında istifadəsi əks göstərişdir. Yəni, dölə mənfi təsirləri ola biləcəyindən həmin insulin növlərini istifadə etmirik hamiləlik dövründə. Əgər qadın hamiləlikdən əvvəl həmin insulin növündə idisə, biz əlbəttə ki, bu insulini dəyişirik, hamilə üçün daha əlverişli, daha uyğun insulin növlərindən dəyişirik və bu zaman hamiləyə də izah edirik ki, hamiləlik bitdikdən sonra, yəni doğuşdan sonra öz əvvəl öyrəşdiyi, istifadə etdiyi insulin növlərinə qayıda bilər.
Bir de hamilelik zamanı insülin müalicəsində insülin dozalarının düzgün seçilməsi çox vacibdir. Çünki bütün hamilelik boyunca insülinə olan tələbat dəyişilir. Yəni ilk 3 ayda, 1-ci, 2-ci, 3-cü aylarda insülinə olan tələbat azalır. Yəni əgər qadın əvvəlki insülin dozalarını vurarsa ilk 3 ay ərzində bu ona artıq gələ bilər tələbat azaldığına görə və bu da şəkər düşmələrinə gətirib çıxarda bilər. Ki bu da ən az şəkər yüksəlməsi qədər həm dölə, həm anaya çox ciddi ziyanlar vura bilər. Daha sonraki aylarda insulinə olan tələbat artır və biz artıq insulin dozalarını artırmaq məcburiyyətində qalırıq. Tipiki diabetli dedik xəstələrdə ilə qarşılaşırıq hamiləlikləri ilə. Çünki həm son illərdə tipiki diabetin cavanlaşması səbəbi ilə biz daha çox qarşılaşa bilirik son illərdə bu tipiki diabetli xanımların hamiləliklərindən. Bunlar çox vaxtı tabletdə olan xəstələr olur. Yəni ki, oral antidiabetik tabletlər dediyimiz şəkər salıcı həblərlə şəkərlərini tənzimləyirlər. Ancaq hamiləlik sırasında bu tabletlərin istifadəsi əks göstərişdir. Bax, üzr istəyirəm. Elə növbəti sualı bu üzrə istəyirdim sizə ünvanlayım. Ötən verilişlərimizdə səhv eləmirəmsə, sizin həmkarlar qeyd etdilər ki, tip 2 diabetdən əziyyət çəkən insanlarda, gələcəkdə dünyaya gələcək uşaqlarda şəkər olma riski tip 1-dən daha yüksəkdir. Bəli. Uşaqlıqdan şəkərli diabetdən əziyyət çəkir, ailə qurumları ki, mənim uşağımda da şəkər olacaq. Amma onlar elə risk qrupuna girmir, necə ki, sonradan qazanılmış şəkərli diabet. Bəli. Və həqiqətən bu doğru qeyd elədiniz, bu iqtisadi inkişaf vəziyyətin yaxşılaşmağı, bu təbii qidaların süni qidalarla əvəz olunması, ofis şəraitində iş rejiminin olmağı, insanların az hərəkətli olmağı bu kökəlmələrin, metabolik sindromun yaranmağına, artıq pilənmənin və bu nəticədə ikinci tip şəkərli diabetin əmələmə gəlməsinə səbəb olur. Və bu insanların əksəriyyəti dərman preparatındadır. Və hamı bilir ki, şəkərli diabeti olan insan nə vaxtsa insulinə keçməlidir, iynəyə. İnsulin deyəndə hamı elə düşünür ki, insulin yalnız iynədən ibarətdir. Halbuki o, tabletka şəklində qəbul elədiyi dərman preparatları da insulin tərkiblidir. Və hamiləlik müddətində insulin, qeyd etdiniz ki, dərmanlar dayandırılıb, iynəyə keçilməyə. Bax, bu sual onları hər zaman narahat edir. Yaxşı, hamiləlik müddəti keçdimsə, onda mən insulindən asılı olacağım. Və hamiləliyin bitəndən sonra da insulin vurmaq istəyirəm. Bax, bu fikrə istərdim, münasibətinizi bilirəsiniz. Bəli, hətta elə düşünürlər ki, vurduqları insulin özlərindən daha çox onlar gələcək körpələrini düşünürlər və fikirləşirlər ki, dölə, bətin daxili körpəyə mənfi təsir göstərə bilər. Hər şeydən əvvəl onu qeyd edim ki, hamiləlik sırasında bizim yeganə seçim preparatımız insulindir. Başqa, yəni elə bir preparat yoxdur ki, qanda şəkər səviyyəsini tənzimləyik sırf hamiləlik məqamında. Lakin bu həmin o tabletləri biz kəsib insulinə keçməyimiz müvəqqəti xarakterlidir. Yəni ancaq hamiləlik sırasında biz bu insulin növlərini istifadə edirik. Daha sonra doğuşdan sonra həmin tipiki diabetli xəstələr istəsələr əvvəlki yəni çox vaxtı da keçirlər. Əvvəlki müalicələrinə, tabletlərə keçə bilirlər. Və onu da qeyd edim ki, bu hamiləlik sırasında istifadə etdiyimiz insulin preparatlarının dölə heç bir təsiri yoxdur. Ümumiyyətlə, ana ilə onun körpəsinin bağı olan plasentadan ümumiyyətlə insulin hormonu keçmir. Yəni biz anaya vurduğumuz insulin onsuz da dölə keçməyəcək və dolayısıyla heç bir ziyan vurmayacaq körpəyə. Amma əksinə, əgər qanda, ananın qanında qan şəkərləri yüksək olarsa, həmin o qan şəkərləri plasentadan çox rahatlıqla keçir və dölün də qan şəkərlərinin yüksək olmasına səbəb olur ki, bu da bir sıra anomaliyaların yaranmasına gətirib çıxarda bilər. Ona görə də insulin terapiyasından, müalicəsindən qorxmasınlar hamilə qadınlar. Mütləq şəkildə əgər digər pəhrizlə, fiziki aktivliklərlə qan şəkərləri tənzimlənmirsə, mütləq insulinə keçsinlər. Hamiləlik bitdikdən sonra, bəli, yəni bu iynədən azad olurlar. Azad olurlar, bəli. Xeyirə xanım, çox üzr istəyirəm. Söhbətimizə kiçik ara vermək məcburiyyətindəyik. Çünki sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirərik. Endokrin mərkəz endokrinoloji xəstəliklərin düzgün müayinə və müalicə aparıldığı ünvandır. Sağlamlığınızı peşəkarlara etibar edin. Sizin səhətinizin keşiyində duran həkimlər ən müasir tələblərə cavab verən aparatlarla diaqnoz qoyub xəstəliyi müalicə edir. Odur ki, endokrin mərkəzini seçin. Qeyd etdik ki,
xüsusi hamiləlik müddəti, normativlər sağlam insanın normativlərindən fərqlidir. Yəni, bugün gözdən qaçan məqamlar da məhz bunlardır. İstər həkimlər tərəfindən, qeyri-ixtisaslı həkimlər tərəfindən, istər hamilələr tərəfindən. Düzdür, hamiləliyi aparan ginekoloqdursa, yəni bu sahəni yüksək ixtisaslı bilirsə, kiçik bir yer dəyişmələrdə həmən xəstəni yönləndirir endokrinoloq yanına. Amma xəstə rayon şəraitində yaşayırsa, məsələn, şəhərdən fərqli olaraq hər ay ginekoloqa gedib müvafiq müayinələrdən keçə bilmirsə, təbii ki, bu xəstələrdə daha çox problemlərlə qarşılaşırıq. Bax, bugün normativ deyəndə biz nəyə nəzərdə tutmalıyıq? Yəni, hər bir hamilə qadın bilməlidir ki, onda hamiləlik dövründə şəkər səviyyəsi hansı olanda o düşünməlidir ki, baxmayaraq ki, norma çərçivəsində də, amma bu şəkərli diabet riskinə girir. İstər özü tərəfindən, istər gələcəkdə dünyaya gətirəcəyi uşağı tərəfindən. O normativlər əlbəttə ki, adi diabetli insanlardan fərqlidir və bir qədər aşağıdır. Belə ki, ac qarına qanda şəkər səviyyələri 90-100 mg desilitrəyə qədər icazə verilir hamiləlik sırasında. Yeməkdən sonraki şəkərlər isə 140-a qədər maksimum icazə verilən həddir. Və yeməkdən sonra dedikdə, yeməkdən sonra neçə saat sonra? Bəli, dedikdə burada da fərqlidir. Adi diabetli insanlarda 2 saat sonra nəzərdə tuturuqsa, hamilə qadındırsa, bunlarda yeməkdən 1 saat sonraki şəkərlər mütləq ölçülməlidir. 140-ı keçirsə? Bəli, artıq biz digər insulin terapiyasıdır, digər demək tədbirlərə əl atırıq ki, şəkər səviyyəsini tənzimləyək. Bir də bir şey də vurğulamaq istəyirəm, doktor. Siz dediniz, məsələn, rayon şəraitində yaşayan bir hamilədir. Ən azından evdə bir glikoz glikometri olmalıdır. Bu çox vacibdir hamiləlik sırasında. Yəni şəkər ölçən aparat mütləq olmalıdır ki, ev şəraitində qanda şəkərlərini nəzarətdə saxlasın. Belə ki, əgər insulin istifadə edirsə həmin xəstə, bu tamamilə vacibdir. Gündə yox, hər gün yox, həftədə 2-3 dəfə ən azından, hər gündə 6 dəfə, 7 dəfə şəkər ölçümləri çox vacibdir hamiləlik sırasında. Səhər, axşam, günorta axşam həm ac, həm tox. Bir də həftədə bir dəfə gecə yatmazdan əvvəl də şəkər səviyyələr ölçülməsi lazımdır. Daha sonra əgər şəkər düşmələrindən şübhələniriksə biz, ayda ən azı 1-2 dəfə gecə saat 3-4 radələri arasında da mütləq şəkər ölçümü vacibdir bizim üçün. Çünki bu saatlarda daha çox şəkər düşmələrlə qarşılaşırıq. Şəkər düşmələri də çox riskli bir hal olduğuna görə onları aşkarlamaq üçün ən azından ayda bir dəfə gecə şəkərlərdə mütləq ölçülməlidir. Əgər, məsələn, imkanı varsa, həkimə gedə bilirsə, ayda bir dəfə, ən azından 9 ay müddətində ayda bir dəfə endokrinoloqun nəzarəti altında olmalıdır. Biz həmin xəstələrdə 2-3 aydan bir glikogemoqlobin dediyimiz son 3 aylıq ortalama şəkər səviyyələrini tənzimləyirik. 3 aydan bir ehtiyac olarsa, göz dibi müayinələri yenə olmalıdır. Daha sonra böyrək tərəfindən lazımi müayinələrdən keçməlidir belə hamilələr ki, döldə yarana biləcək hər hansı bir qüsuru, hər hansı bir problemin qarşısına alaq. Xəyli xanım, hamiləlik və şəkərli diabetdə istər birinci tip olsun, istər ikinci tip şəkərli diabet olsun, çox xanımlar, əksər xanımlar demək olar ki, bəlkə də hamısı, öz səhhətlərindən çox dünyaya gətirəcək uşaqlarda bir problem olacaqmı? Bu sualla bütün hamiləlik dövründə yaşayırlar, daim tədirgin olurlar, daim narahat olurlar. Müxtəlif testlərə keçirlər, bəzilərində bilinir, bəzilərində bilinmir. Mən ümumiyyətlə istərdim, bax, siz həkim endokrinoloq kimi tamaşaçılarımıza çatdırasınız, xüsusilə bu problemdən əziyyət çəkən və yaxud gələcəkdə hamiləlik planlaşdıran xanımlarımıza. Uşaqlarda yarana biləcək fəsadlar, problemlər, hamiləlik müddətində hansı aylarda, hansı testlərlə əvvəlcədən aşkar etmək mümkündür. Bəli, bu anomaliyaları hamiləlik sırasında aşkar etmək mümkündür müəyyən bir faizini. Hamiləliyin ilk aylarında müxtəlif genetik testlər etdirməklə, əgər istəsələr müxtəlif genetik testlər etdirməklə və şübhə də olduqda biz də göndəririk, bu anomaliyaları öncədən belirləmək mümkündür. Bir də hamiləliyin 18-20-ci həftələrində biz bütün hamilələrə məsləhət görürük. Dölün fetal, yəni exokardiografiya edilməsi də vacibdir. Yəni ürəkdə yaranan hər hansı bir
qüsur, problem varsa, onu da öncədən oradan aşkarlamaq üçün. Bir də diabetli qadın hamilə qaldıqda, bu müəyyən hamiləlik həftəsinə qədər ev şəraitində qan şəkərlərini tənzimləyirik. Amma əgər ehtiyac olarsa, son həftələrdə, məsələn, daha çox 35-36-cı həftələrdən sonra ehtiyac olarsa, xəstəxana şəraitinə yatıstırılaraq tam yəni, həkim nəzarəti vacibdir. Belə qadınlara çox vaxt ginekoloqlar keysəriyyə əməliyyatı məsləhət görürlər müəyyən səbəblərə görə, həm dölün çəki olaraq böyük olmasına görə, həm digər səbəblərə görə keysəriyyə əməliyyatı məsləhət görürlər və doğuşdan sonra da diabetli qadının insulinə olan ehtiyacı sürətlə azaldığına görə doğuşdan sonra da izlənməsi vacibdir və insulin dozalarının lazım gələrsə azaldılması çox vacibdir. Hamiləlik və şəkərli diabet deyəndə iki yerə ayırdınız bunu. Hamiləlikdən əvvəl indiki hansı ki söhbət elədik bu məqama qədər və hamiləlik müddətində yaranmış şəkərli diabet, gestasional şəkərli diabet. İndi istərdim bax bu bölümə keçək. Yəni hamiləlik müddəti şəkərli diabetin yaranmağı mütləqdirmi? Vacibdirmi? Və yaxud hamıda ola bilərmi? Bunun üçün ananın, hamilə qalan ananın hansısa bir risk qruplarına mı girməyə gərəkdir və yaxud bu keçicidirmi? Bax, bu barədə istərdim danışaq. Çünki bir sıra xanımlarımız, xüsusilə bu daha çox artıb, o qeyd etdiyiniz kimi metabolik sindromların artmağı nəticəsində, xanım sağlamdır, çəkisinə baxmayaraq, konstitusional quruluşuna baxmayaraq, hamiləlik müddəti bunda şəkərli diabet aşkar olunur və böyük bir depressiyalara düşür. Bax, hamiləlik müddətində şəkərli diabet niyə yaranır? Bu normalda yaranmalıdırmı? Və yaxud yaranıbsa da hansı səviyyəsinə uyğun olarsa bu şəkərli diabet artıq sayılır? Gestasional diabet, söhbətin əvvəlində də qeyd elədim, daha öncədən heç bir diabet xəstəliyi olmayan bir qadında ilk dəfə hamiləlik sırasında yaranan və əksər hallarda da doğuşdan sonra keçib gedən bir şəkər xəstəliyidir. Ümumi hamilələrin 2-7%-ə qədəri gestasional diabetli hamilələrdir. Bəli, izləyicilərimizdə də yəqin ki, bu sual yarana bilər ki, nəyə görə məhz hamiləlik sırasında şəkərli diabet yaranır? Çünki hamiləlik sırasında şəkərli diabetin yaranması üçün zəmin hazırlanmış olur bir növ. Belə ki, hamiləlikdə yaranan bir sıra hormonal dəyişikliklər bunun üçün, şəkərli diabetin yaranması üçün bir zəmin yaradır. Plasentadan sintez olunan bir sıra hormonlar vardır ki, bunlara plasentar laktagen, estrogen, progesteron, daha sonra steroidlər, kortikosteroidlər, həmin bu hormonların sintezi artır. Həmin bu hormonlarda qanda şəkər səviyyəsini tənzimləyən insulin hormonuna qarşı olan hormonlar olduğuna görə insulinin təsirini aradan götürürlər. Yəni, insulinə bir növ dirənc yaradırlar toxumalarda. İnsulin təsir göstərə bilmir və qanda şəkər səviyyələri avtomatik olaraq yüksəlir. Bütün hamilələrdə bu proseslər baş verir. Bunun səbəbi nədir? Bu, bir növ inkişafda olan dölün glikoza olan tələbatını ödəmək üçün bir növ ananın orqanizmində yaranan bir kompensator köməkçi bir mexanizm kimi işə düşür bu hormonal dəyişikliklər və əlbəttə ki, bütün hamilələrdə şəkər xəstəliyinin yaranması və nəticələnmir. Yalnız müəyyən qrup, yəni riski varsa hamilənin müəyyən qrup hamilələrdə bu, şəkərli diabetin, yəni karbohidrat mübadiləsində olan bu cür dəyişikliklər şəkərin yaranmasına gətirib çıxardır. Hansı risk qruplarıdır? Bunların bilinməsi çox vacibdir. Yəni, gestasional diabet keçirtmə baxımından risk qrupunda olan hamilələr hansılardır? Birincisi, daha əvvəl gestasional diabet keçirtmiş hamilələr. Daha sonra, daha əvvəl ölü doğum və yaxud da düşükləri olan hamilələr. Daha əvvəl artıq bədən çəkisinə malik olan, daha doğrusu artıq bədən çəkili uşaq dünyaya gətirənlər, artıq çəki dedikdə 4 kiloqramdan artıq körpə nəzərdə tutulur. Daha əvvəllər yumurtalıqların polikistoz xəstəliyi olan xanımlar, hamiləlikdən əvvəl artıq çəkisi olan xanımlar, hamiləlik sırasında artıq çəki yığan hamilələr, daha sonra hamiləlik sırasında yüksək təzyiqi olanlar, ailəsində şəkərli diabeti olanlar, xüsusilə birinci dərəcəli qohumlarında, anada, atada şəkərli diabeti varsa, yaşı müəyyən yaşdan yuxarıdırsa, məsələn 35-40 yaşından yuxarı qadındırsa, onda gestasion diabetin yaranması üçün risk var. Daha sonra
çoxdöllü hamiləliklər, yəni əkiz, 300 hamiləliklər də bu baxımdan risk qrupuna olan hamilələrdir. Ona görə də bu cür bu qrupların hər hansı birinə daxil olan bir qadın hamiləlik sırasında mütləq ətraflı yoxlanılmalıdır. Bax, bu ətraflı dedikdə bunlarda bu şəkərli diabet testləri nə cür həyata keçirilməlidir və hansı özünə məxsus bir incəliyi, xüsusiliyi varmı? Var, bəli. Ümumiyyətlə, hər bir qadın riski olsun, olmasın, mütləq hamiləliyini bildiyi andan etibarən birinci ayında qanda şəkər səviyyəsi mütləq yoxlanmalıdır. Çünki bəzən o qədər elə, məsələn, xəstələr olur ki, heç şəkəri olmağından xəbərsizdir, amma, məsələn, illərdir və yaxud da təzə yaranan bir şəkəri var. Ən azından bunu bir aşkarlamaq üçün birinci ayında mütləq şəkər analizi götürürük. Müəyyən səviyyənin altındadırsa, sağlam qəbul edilir. Müəyyən bir səviyyədən yuxarıdırsa, bunu artıq biz, yəni yüksək şəkərdirsə, bunu artıq biz hamiləlikdən əvvəlki diabet xəstəsi kimi qəbul edirik. Burada əlbəttə ki, bir sıra digər testlərə də baxaraq, məsələn, 3 aylıq şəkərinə baxaraq, bu nə vaxtı yaranıb, bunu haqqında bir fikir yürüdə bilirik və sonraki müayinə planımız, müalicə planımız dəyişir. Amma əgər həmin insanlarda bu bayaq sadaladığım qrupdan hər hansı birinə daxildirsə və birinci ayda qanda şəkər səviyyələri normal olsa belə, həmin insanlarda mütləq testlər aparılmalıdır. Şəkər yükləmə testi dediyimiz testlər aparılmalıdır. Bax, məhz bu şəkər yükləmə testləri deyirsə aparılmalıdır. Bəli. Və bir sıra xanımlara da bu deyilib. Amma çoxları bu testləri aparmaqdan belə qorxurlar, çəkinirlər. Mən istərdim, bax, şəkər yükləmə testi nədir ümumiyyətlə? Bu nə cür aparılır? Bunun sadəliyi nədədir? Yəni, bunun bir anaya bir problemi və yaxud hamiləlik dövlə bir problemi varmı, yoxmu? Bax, bu barədə nə deyə bilərsiniz? Heç bir problemi yoxdur əlbəttə ki. Biz bunu həm risk qrupundakı hamilələrdə birinci ayında, həm də bütün hamilələrdə, yəni sağlam hamilələrdə belə 24-28-ci həftəsində mütləq eləyirik. Əvvəllər bu test 2 mərhələli aparılırdı, yəni 50 qram qlikoza ilə yükləmə, daha sonra 100 qram qlikoza ilə. Hal-hazırda isə daha asan, daha qısa bir mərhələli, bir etaplı yükləmə ilə aparırıq. Yəni 75 qram qlikoza ilə yükləyirik və test aparırıq. Biz öz klinikamızda da bu testi aparırıq hər bir hamilədə 24-28-ci həftəsində. Necə aparılır? Əvvəlcə hamilə qadının ac qarına şəkəri ölçülür. Bunun üçün də 8 saat aclıq kifayət eləyir. Ac qarına şəkər ölçdükdən sonra hamiləyə içərisində 75 qram qlikoza həll olunmuş şəkərli su içirdilir və sonra birinci saatında və daha sonra ikinci saatında şəkər səviyyələri qanda yoxlanılır. Aldığımız bu 3 göstəricidən əgər ikisi, 3-ü normadan yüksəkdirsə, biz artıq belə hamiləni gestasyon diabetli hamilə kimi qəbul edirik. Amma əgər biri yüksəkdirsə, bu cür hamiləyə daha sonraki aylarda təkrar yoxlamaq üçün nəzərdə tuturuq mütləq. Testdən siz də düzgün qeyd elədiniz, çox vaxtı qorxurlar. Bəzən hətta xəstələrin düzgün yönləndirilməməsi, hətta mən deyirdim, bəzi həkimlər tərəfindən düzgün yönləndirilməməsi nəticəsində xəstələr tərəddüddə qalırlar ki, bu testi eləyim, yoxsa eləməyim. Eləsəm, bir ziyanı olarmı mənə və yaxud da ki, körpəyə? Bəzən çox vaxtı düşünürlər ki, əgər sağlam olsa belə, bu şəkərli su içəndən sonra şəkər xəstəsi olacaq uşaq. Bunlar tam yanlış fikirlərdir. Belə ki, təsəvvür edin, 75 qram şəkər ki içirdilir, həmin miqdarda şəkər elə həmin hamilə qadın bir dilim tort yediyi halda elə orqanizmə daxil olduğu şəkər qədərdir. Yəni, o qədər yüksək səviyyələr deyil ki, döldə bir problem yaratsın. Əksinə, biz bu testləri aparmaqla döldə yaranacaq problemlərin qarşısını almış oluruq. Əgər bunu eləməsək, yəni başqa bir müayinə metodu yoxdur ki, onunla bilək. Eləməsək, çox ciddi ağırlaşmaları göz ardı etmiş olarıq. Ona görə də mütləq şəkildə hər bir hamilə qorxmadan, heç bir tərəddüd etmədən mütləq həmin o həftələr arasında, 24-28-ci həftələr arasında mütləq bu testi etməlidir. Ümumiyyətlə, şəkərli diabeti olan istər birinci tip, istər ikinci tip, hamilə qadınlarda hamiləlik vaxtı hansı problemlər yarana bilər? Ananın özündə. Ana tərəfdən bəli, bir çox problemlər yarana bilər. Məsələn, bunlardan biri vaxtından əvvəl doğumdur. Daha sonra dölyanı mayenin artıqlığı ola bilər belə qadınlarda.
Preeklampsiya, eklampsiya dediyimiz yüksek təzyiq və qıc olma tutmaları ilə gedən çox ağır hallarla qarşılaşa bilərik. Yüksək qan şəkərləri olduğuna görə bunlarda infeksion xəstəlikləri, xüsusilə sidik ifrazat sisteminin infeksion xəstəliklərinə daha çox rast gəlinir. Çünki bildiyimiz kimi şəkərli mühit infeksiyaların, mikrobların yaşaması üçün daha əlverişli şərait olduğuna görə bu cür infeksiyalara, bu cür qadınlarda daha çox qarşılaşırıq. Əlbəttə ki, yenə də qeyd edirəm, əgər şəkərləri kontrol edilmirsə qadınların, hamilələrin. Xeyrə xanım, anada baş verən problemlər barəsində danışdıq. Xüsusilə hamiləlik dövründə ağırlaşmalar barəsində. Mən istərdim indi şəkərli diabeti olan ana hamilə olarsa, bu dünyaya gələcək döldə nə ağırlaşmalar, nə problemlər kimi qarşılaşa bilər? Bəli, döldə də çox ciddi ağırlaşmalar ola bilər. Bunlardan birincisi ilə dölün çəki olaraq böyük olmasıdır. Daha sonra dölün, daha doğrusu yeni doğulmuşun, yəni doğuş prosesi sırasında şəkərinin düşməsi ilə daha çox qarşılaşırıq biz. Nəyə görə bunun izahını verək, tamaşaçılara da aydın olsun. Çünki bütün hamiləlik boyunca ananın dedik ki, yüksək qan şəkərləri dölə keçir və döldə də yüksək qan şəkərləri olur. Və artıq döl başlayır öz mədəaltı vəzindən insulin sintez etməyə ki, bir növ yardımcı xarakterli ki, qanda şəkərin səviyyəsini tənzimləyə bilsin və həmin bu yüksək sintez olunan insulin döldə insulin hormonunun artıqlığına səbəb olur. Bu həm dölün çəki olaraq böyüməsinə səbəb olur və doğuş prosesi zamanı da ana ilə körpə arasındakı bağ, göbəkciyəsi kəsildiyi andan etibarən anadan gələn yüksək qan şəkərlər də dayandığına görə həmin o körpənin qanındakı yüksək insulin normal qan şəkərlərini çox aşağı səviyyələrə qədər endirir. Və buna görə də mütləq şəkildə diabetli qadının hamiləliklərində və yaxud da gestasiyon diabeti olan hamiləliklərdə doğuş prosesində yeni doğulmuşun qan şəkərləri mütləq nəzarətdə olmalıdır. Yəni, yarana biləcək bu hipoqlikemiyaların şəkər düşmələrinin qarşısını almaq üçün. Daha sonra yeni doğulmuşda kalsium azlığı ola bilər, hipokalsemiyayla da tez-tez qarşılaşırıq. Bundan başqa bilirubin yüksəkliyi nəticəsində sarılıqlar daha çox rast gəlinə bilər. Xeyli xanım, sırada reklam fasiləmiz var. Reklamlarımızı izləyək, sonra söhbətimizi davam etdirək. Bəzən valideynlərimiz bunu daha da fəxrlə, fərəh hissi ilə qarşılaşırlar ki, bizim uşağımız böyükdür, ölçü olaraq da, həcm olaraq da. Yəni, bu sağlamdır deyənə belə hamiləlik. Amma siz qeyd ediniz ki, bu bir xəstəlik, bir risk qrupuna girə bilər. Bax, buna istərdim aydınlıq verək. Bəli, düzgün qeyd elədiniz. Çox vaxtı ailələr sevinirlər. Fikirləşirlər ki, əgər çəkisi yüksəkdirsə, yuxarıdırsa, bu sağlam körpədir. Lakin tam əksinə, əgər məsələn 4 kilogramdan artıq, 5-6 hətta kilogram uşaq dünyaya gəlibsə, körpə dünyaya gəlibsə, bunun altında hər hansı bir problem yatdığı görünür. Böyük ölçülü döl çox vaxtı bu şəkər problemi olur. Yəni şəkərlə bağlı bu cür böyük ölçülü körpələrlə rastlaşırıq və bu həm hamiləlik sırasında ana üçün ağırlaşmalar verə bilir, həm doğuş sırasında doğum gücünün zəifləməsi, dölyanı mayının vaxtında xaric ola bilməməsi və dölün də böyük ölçülü olması həm ana tərəfindən, həm də uşaq tərəfindən travmaların yaşanmasına gətirib çıxardır hər şeydən əvvəl. Ona görə çox vaxtı keysəri əməliyyatına gedirlər bu cür hamilələr. Və ümumiyyətlə, uşağın belə bir fikir var ki, necə dünyaya gəlibsə, həyatının sonraki mərhələlərdə ona uyğun davam eləyəcək. Uşağın yuxarı çəkili, yüksək çəkili dünyaya gəlməsi, artıq çəkili dünyaya gəlməsi, onun sonraki həyatında da, sonraki illərdə də obez olma, yəni artıq çəkili olma ehtimalını bir növ artırır. Bu da əlbəttə ki, bir sıra problemlərin, bir sıra xəstəliklərin yaranması üçün riskdir. Gestasiyon diabet diaqnozu qoyulmuş hamilədə biz hər şeydən əvvəl pəhriz müalicəsinə başlayırıq. Əgər çox yüksək deyilsə, əlbəttə ki, qanda şəkərlər, pəhriz müalicəsinə yanaşı hamilələrə biz fiziki hərəkətlərini artırmağa məsləhət görürük. Əlbəttə ki, ağır idman növləri yox, daha çox hər dəfə yeməkdən sonra 15-20 dəqiqə açıq havada piyada gəzməyə məsləhət görürük qadınlara. Pəhriz müalicəsində də mütləq kalori hesablanması olmalıdır. Kalorini də bədən çəkilərinə görə uyğunlaşdırırıq. Belə ki, əgər artıq bədən çəkili qadındırsa, bunlarda hər kilogram çəki 24 kilokalori
hesablayırıq. Əgər artıq çəkilidir, normal çəkilidirsə, ilk 3 ayda 30 kilokaloridən hesablayırıq, daha sonraki aylarda 35 kilokaloridən hesablayırıq. Bunu da hesabladıqda, bədən çəkisinə vurduqda, haradasa ortalama 1500-2500 kilokalorilik gündəlik kalorilər olmalıdır. Xəstələr mütləq az-az tez-tez yeməlidirlər qidalarını, 3 əsas və 3 əlavə ara yeməklər mütləq olmalıdır. Qlisemik indeksi yüksək olan qidalardan uzaq durmaq lazımdır. Bunlara kartofdur, düyüdür, makarondur, çörəkdir, daha sonra əncir, xurma, banan, üzüm kimi meyvələrdir. Bunlardır ki, bunlar qanda şəkər səviyyəsini çox qısa bir müddətdə, çox yüksək səviyyələrə qaldırdığına görə hamilə qadınlarda bunların ya məhdudlaşdırılması və yaxud da tamamilə rasiondan çıxarılmasını məsləhət görürük. Çalışırıq ki, hamilə həm də kənardan vitamin, mineral dəstəyi almış olsun. Bunlar hansılardır əsas olanlar? Kalsiumdur, vitamin D-dir, dəmirdir, fol turşusudur. Xüsusilə uşağın normal beyin funksiyasını tənzimləmək üçün, inkişaf etdirmək üçün fol turşusu çox əhəmiyyətlidir. Tərkibində yod olduğu üçün. Bəli, və həm hamiləlikdən əvvəlki dönəmdə, həm hamiləlik dönəmdə və həm də süd vermə dönəmində gündəlik fol turşusu qəbul etmələri vacibdir. Kalsiumla zəngin qidalar bilirik biz süd və qatıq məhsulları daha çox məsləhət görürük həmin qadınlara. Vitamin D-yə görə bir-iki qidalarda o qədər də yoxdur. Günəşə çıxmalarını məsləhət görürük. Bu da çox vacibdir. Yəni, dölün skeletinin formalaşması üçün kalsium vitamin D-nin əhəmiyyəti, rolu əvəz edilməzdir. Yəni, bu cür balanslaşdırılmış vitamin, mineral tərkibli balanslaşdırılmış qida rasionu olmalıdır hamilələrin. Və hamilə qadınların alacaqları çəki də, kilo da müəyyən normada olmalıdır. İlk 3 ay içərisində hər ay 1 kilo, 2 kilo maksimum. Daha sonraki aylarda isə hər həftəyə 250-500 qram çəki artımı normal sayılır. Və ümumi hamiləlik boyunca hamilənin alacağı ümumi çəki 10-12 kiloqramı keçməməlidir. Əgər qidalama verdiyimiz vaxtda biz 2 həftə bir müşahidə vaxtı götürürük. Yəni 2 həftəlik qanda şəkərlərinə nəzarət edirik. Əgər hədəflədiyimiz normalara düşmürsə qanda şəkər səviyyələri, biz artıq insulin müalicəsinə keçirik. Hədəflədiyimiz normalar nədir? Onu da qeyd edeyim. Ac qarına şəkəri yenə bayaq da dediyim kimi ac qarına şəkəri 100-ün altında olmalıdır. Yeməkdən sonraki, bir saat sonraki şəkərlərdə 140-ın altında olmalıdır. Əgər bundan yüksəkdirsə, biz artıq insulin müalicəsinə keçirik. Keçməklə. İnsulin müalicəsinə keçdik. Bəli. Gestasional şəkərli diabetdə. Xanımları belə bir sual meydana gəlir. Və keçdik, deyirsiniz, hamiləlikdən sonra da insulini tərk eləyir xəstə. Bəli. Bəs bu xəstələrdə gələcəkdə şəkərli diabet olma ehtimalı varmı? Bəli, var. Haradasa az faiz olsa da var. Bəzən hamiləlikdən doğuşdan dərhal sonra müəyyən müddət qanda şəkər səviyyələri yüksək ola bilər. Ona görə də biz belə hamilələrə, daha doğrusu qadınlara süd vermə zamanı üçün də insulin istifadə etmələri məsləhət görürük, yəni qısa bir müvəqqəti xarakterli. Həmin bu gestasyon diabet keçirmiş qadınların daha sonraki illərdə şəkərli diabetə yoluxma ehtimalı var. Yəni 30-40% hallarda həmin qadın ikinci tip şəkərli diabetə yoluxa bilər, keçə bilər. Ona görə də həmin qadın mütləq hamiləliyi doğuşdan sonra 6-12 həftələr arasında yenə də şəkər yükləmə testi edərək yoxlanılmalıdır. Yəni, gizli qalan bir şəkər var, yoxdur bunu bəlirləmək üçün. Daha sonraki həyatında hər 3 ildən bir, qanda şəkər səviyyələri, yəni ac qarına şəkərlər yoxlanılmalıdır, ehtiyac gələrsə testlərdə olunmalıdır. Və bu cür qadınlar çalışmalıdırlar ki, həyat tərzini sağlam qursunlar, yəni sağlam qidalansınlar, bədən çəkilərini müəyyən normada saxlasınlar. Çünki əgər artıq çəki problemi yaranarsa, artıq şəkərli diabetin yaranması üçün bir digər əlavə risk yaranmış olur. Bu baxımdan da mütləq sağlam həyat tərzi qurmalıdırlar. Bəs Xəyalə xanım, dünyaya gəlmiş övladın gələcəkdə şəkərli diabetdən əziyyət çəkmə, istər birinci tip və yaxud gələcəkdə ikinci tip olma riski varmı? Var. Bir risk var o tərəfdən ki, məsələn, əgər diabetli qadındırsa, onun əlbəttə ki, körpəsi də genetik baxımdan, meyillik baxımdan diabet olma ehtimalı var. Söhbətin əvvəlində bunu vurğuladıq. Daha çox tip 2 diabetlilərdə bu genetik ötürülmə daha çox təşkil edir.
Və gestasyon diabetdə isə böyük ölçülü döl olduğuna görə onlarda da müəyyən qədər risk var ki, əgər qidalanma vərdişləri düzgün qurulmasa, fiziki aktivliklə, yəni yetərli miqdarda məşğul olmasalar, o cür keçsə həyatları obeziteyə səbəb olur. Bunu bayaq da qeyd elədik və obezitədə metabolik sindrom, şəkər xəstəliyi kimi riskləri öz yanında gətirdiyinə görə bu baxımdan da həmin bu körpələrdə risk var. Bəs doğuşdan sonraki dönəm necə olmalıdır? Çünki artıq dünyaya övlad gəldi, ana insulin qəbul edir və yaxud insulin kəsdi, süd vermə devrindədir. Süd verərkən ananın dərman qəbul elədiyi dərmanların süd verdiyi övladına bir mənfi təsiri və yaxud onun gələcəkdə şəkərli diabetin əmələ gəlməsinə bir təkan kimi xüsusiyyətləri varmı? Xeyr, elə bir xüsusiyyət yoxdur. Bayaq da qeyd edədim. Əgər süd vermə dönəmində şəkərlər yenə yüksəkdirsə, insulinin davam etdiririk. Diabetli xəstədirsə, mütləq süd vermə dönəmində, yəni doğuşdan sonra onsuz da həmin qadında insulinə olan tələbat azalacağı üçün insulin dozalarını azaldırıq. Yəni bunun uşağa heç bir ziyanı yoxdur. Və burada bir neçə cümlə istəyərdim süd vermənin, yəni ana südünün əhəmiyyəti haqqında bir qeyd eləyim. Çünki ana südü hər şeydən əvvəl körpənin gələcəkdə artıq çəki, metabolik sindrom, şəkər xəstəliyi yarama riskini azaldır. Yəni sağlam qidalandığına görə körpə. Eyni zamanda ana da süd verdiyinə görə onun da çəkisinin azalmasına səbəb olur bu süd vermə və çəkinin azalması da şəkərli diabetin yaranma riskini azaltmış olur bir baxımdan. Və bir çox çalışmalar vardır ki, süd vermənin yumurtalıq və süd vəzi xərçənginin riskini azaltdığını göstərən çalışmalar vardır ki, ən azından bu baxımdan süd vermə çox əhəmiyyətlidir. Analar çalışmalıdırlar ki, öz övladlarını ana südü ilə, yəni təbii olaraq qidalandırmalıdırlar. Həm özlərin üçün, həm də uşaq üçün çox xeyri var. Çox sağ olun Xəyalə xanım bu cür maraqlı söhbətə görə. Mən istərdim söhbətimizin sonunda şəkərli diabetdən əziyyət çəkən və yaxud ailəsində şəkərli diabeti olan xanımlarımız, ailə qurmaq arzusunda olan xanımlarımız, ailə qurmuş hamiləlik planlaşdırmaq arzusunda olan xanımlarımıza bir həkim endokrinoloq kimi tövsiyələrinizi verəsiniz. Nədən qorunsunlar, nədən qorxsunlar, nəyələrə diqqət eləsinlər, nələrə diqqət eləməsinlər. Əgər qadın diabet xəstəsidirsə, hamilə qalmaqdan qorxması mütləq həkim nəzarəti altında əlbəttə ki, planlı sürətdə hamilə də qala bilər, sağlam körpə də dünyaya gətirə bilər. Yəni bu baxımdan heç də bu qeyri-mümkün olan bir şey deyil. Daha sonra həyat tərzlərini mümkün qədər sağlam qurmalıdırlar. Bundan əlavə uşaqların, yəni gestasyon diabet və yaxud da diabetli bir qadının dünyaya gətirdiyi uşaqlarda da onların da həyat tərzi tam sağlam qurulmalıdır ki, onlarda da daha sonraki illərdə yarana biləcək ağırlaşmaların qarşısını alsın. Sağlam qidalanma hər şeydən əvvəl çox vacibdir. Həmin uşaqlarda fiziki hərəkətlər, idmana məsələn, həmin uşaqların daha çox sövq edilməsi çox vacibdir. Yəni bütün bu məqamlara diqqət edərək həm özlərinin sağlam olmasına, həm də gələcək nəslin sağlam olmasına bir növ yardımcı ola bilərlər. Çox sağ olun Xəyalə xanım, maraqlı söhbətinizə görə və hörmətli tamaşaçılar elə məqamdan istifadə edib vurğulamaq istəyirəm ki, endokrin mərkəz il boyu hamilələrdə endirim aksiyaları həyata keçirdir. Yəni bəzi xəstəliklər bəlli həftələrdə aksiyalar keçirilir, lakin hamilələrə həmişə endirim var. Bütün hamilələr istənilən növ laborator, instrumental, eləcə də həkim müayinəsindən il boyu endokrin mərkəzdən endirimli qiymətlərlə yararlana bilərlər. Xəyalə xanım, bir daha sizə bizi izləyən minlərlə tamaşaçılarımız adından, eləcə də öz adımdan minnətdarlığımı bildirirəm. Studiyamıza təşrif buyurub bu cür maraqlı söhbətlərlə bizim hamiləlik planlaşdıran daha doğrusu, şəkərli diabetdən əziyyət çəkən və yaxud da risk qrupuna girən xanımlarımızı ki, həqiqətən bundan qorxmağa ehtiyacı yoxdur. Qorxmayın, ona görə ki, heç bu 100% deyil ki, sizin dünyaya gətirəcək övladlarınız şəkərli diabet olacaq. Əgər həkim deyilənləri həyata keçirəcəksinizsə,
bütün problemləri, istər döldə yaranan, istər sizdə yaranan problemləri yaranacaqsa da əvvəlcədən aşkar olunub, lazım olarsa ginekoloqun göstərişi ilə bu hamiləlik pozula da bilər ki, sonradan gələcəkdə bu uşağı görüb əziyyət çəkməyəsiniz. Amma hər şey normal gedərsə, sağlam övlad dünyaya gətirə bilərsiniz. Bir daha sizə öz adımdan, eləcə də tamaşaçılarımız adından minnətdarlığımı bildirirəm. Və hörmətli tamaşaçılar, verilişimiz sona çatdı. Bugünkü buraxılışımız bu cür sona çatdı. Hamiləlik və şəkərli diabet. Xəyali xanım dedi, mən də onun sözünə qüvvət olaraq, bundan qorxmaq lazım deyil. Qorxmayın, çünki sizin keşiyinizdə bu üzrə çox ixtisaslı həkim kollektivi durub. Qorxmayın, qorxmayın ki, dünyaya gətirəcək övladınız şəkərli diabetlə olan xəstə övlad deyil, şirin şəkər övlad olsun ki, sizin ailənizin səadətinə, xoşbəxtliyinə bir daha səadət və xoşbəxtlik qatsın. Qatsın ki, siz bundan qorxmadan dünyaya o övladınızdan sonra bir neçə də övlad gətirəsiniz. Çünki övladın sayı artdıqca ailənin xoşbəxtliyi, səadəti də artır. Sağ olun, sağlıqla qalın. İnşallah gələn həftə görüşəcəyik.